Qarabağ müharibəsindən sonra ermənilərin məğlubiyyəti ordunu çökmə nöqtəsinə gətirib. Rəsmi məlumatlara görə 10 min əsgər fərarlik edib. Müharibədə ən az 6 min erməni hərbiçi öldürülüb. 12 min nəfər isə yaralanıb. Bu barədə Türkiyə qəzeti məlumat yayıb. Qəzetin məlumatına görə müharibədən əvvəl hərbi qüvvə sayı 45 min olan Ermənistan ordusunun sayı savaştan sonra 15-18 minə düşüb. Qəzet müharibədə Azərbaycana məğlub olan Ermənistanın Qarabağda yerləşdirilən VOMA, Yerparak və Asalat kimi terror təşkilatlarını yenidən diriltməyə çalışdığını bildirib. Qəzet iddia edir ki, terror təşkilatları Qarabağdan kənarda da Türkiyə və Azərbaycanı hədəfə almağa hazırlaşır.